Varis Polivoy 2-ci Dünya Müharibəsi zamanı hərbi müxbir işləyib. O, real hadisələr əsasında bir neçə əsər yazıb. Onlardan ən tanınmışı Əsl İnsan haqqında povest adlanır. Əsər iki ayağı amputasiya olunmuş və bundan sonra təyyarəçi kimi döyüşlərə qatılıb 7 faşist təyyarəsini məhv edən Aleksandr Maresyev haqqındadır. Yazıcı onun soyadında cüzi dəyişiklik edərək yaşadıqlarını qələmə alır. Əsərin baş qəhrəmanı Aleksandr Maresyevin təyyarəsi 1942-ci ildə hava döyüşü zamanı düşmən tərəfindən vurulur. Soyuq havada, qaranlıq və uçsuz-bucaqsız meşədə yaralı zabit ölüm-qalım mübarizəsi aparır. Yaşamaq üçün ağac qabıqları, otlarla qidalanır və ona hücum edən heyvanlarla mübarizədən qalib çıxır. Aldığı yaraların ağrısından huşunu itirir, aylanda isə artıq ayaqlarını hiss etmir. O, böyük iradə göstərir, protez ayaqlarla nəinki yeriyir, hətta rəqs edir və qırıcı təyyarəçilər sırasına qayıdıb müharibənin sonuna qədər vuruşur. Əsər təkcə rus dilində 100 dəfə nəşr edilib. Belə populyarlıq qazanmasına bir neçə səbəb təsir göstərdi. Belə ki, yazıcı bu povestdə ən çətin anlarda necə sağ qalmağı əyani şəkildə təsvir etmişdi. Bundan savayı, Varis Polivoy əsl insan haqqında povest ilə demək istəmişdi ki, hər bir insanın yaşamaq üçün şansı olmalıdır. Hətta bu şans olmayanda belə.